həmçinin bu la ilahe illallah. Bir misal deyim sizə. Allah Taala müvəffəq etmək istəyəndə bir müsəlmana, bir abidə, bir möminə ki, öləndə la ilahe illallah kəlməsini desin, müvəffəq edir onu. Hətta o özündə ruhu, ağlı özündə olmasa da. Son məqamda. Sələflərdən biri xəstələnir. Alim olur. Unutmuşam adını. Xatırlamıram. Alim olur, xəstələnir. Və xəstə yatağında, yatağının qarşısında ziyarətə gəlirlər. İki nəfər mühəddis, alim. Mühəddis. Mühəddis hədis elmi alimlərindən olur. Rical elmi, isnad alimi. İsnad. Hədisin isnadını bilən alim olur. İki nəfər. Gəlirlər bunu ziyarət eləmək. Bu da ölür. Son ay, xəstədir, son ayağında, son anlarındadır. İndi buna demək istəyirlər ki, təlqin elə, la ilahe illallah, sadəcə utanırlar. Ayıb baxın. Fikirləşirlər ki, haya eləyirlər ki, biz bu alimdir, bu özü. Yəni, özü bilir ki, yəni, ölənə yaxın la ilahe illallah kəlməsini demək lazımdır. Haya edib deyəmirlər ona. Ki, qul la ilahe illallah. Neyin illər? Başlayırlar öz aralarında. Yəni, qərar verirlər ki, gəl hədis təkrarlayaq. Mühəddisdirlər. İsnal alimi. Təkrarlayaq hədis. Başlayırlar təkrarlamağa Əbu Hüreyra hədisini. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əbu Hüreyra hədisində kimin bu dünyadan axır kəlamı la ilahe illallah olarsa, Allah onu cənnətə salar. Bu biri bu hədis danışır digərinə. Bunu danışanda bu isnad hədis alimi hədisin isnadını unudur. Hədis alimi. İsnad. İsnad alimi. Unudur. Lakin Allah Taala xeyir istəyəndə bunu eləyir. Hər şey Allahın əlindədir. İsnadı unudur. Yatağda olan sələf xəstə alim başlayır bu səhvi düzəltməyə. Deyir ki, bu isna səhvdir. Rava fulan, an fulan, an fulan, an Əbi Hüreyra, anin nəbi sallallahu aleyhi və səlləm qal, mən kənə axirə kəlamu fid dünyə la ilahə illallah. Məhv, ölür. Hədisi danışır ona. Deyir ki, siz səhv danışdınız. Filan kəs, o Əbu Hüreyrədən, Əbu Hüreyrə Peyğəmbər sallallahu aleyhi və səlləmə rivayət edir ki, kimin axır kəlamı la ilahə illallah olarsa, ölür. Ravi deyir, vallahi deyir, Allah hərfində axır hı hərfi var, hı. Onu dedi, öldü deyir. Tamamlayamadı ki, daxil edəcəm. Yəni, Allah Taala bu bizə nəyi öyrədir? Bu bizə öyrədir ki, yəni Allah Taala hamısı Allahın əlindədir. Yəni, insan Allah Taala xeyir istəyəndə, yəni insan hətta özü quşu başına olmasa da, yəni nə məqamda olsa da Allah Taala müvəffəq eləyirsə, artıq yəni o hər bir şeyə asanlıqla çata bilir. Asanlıqla çata bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.